Koç burcu. 11 Ağustos 2023. il. Küçük detallara dikkat yetirmeye çalışın. Bu, səhvlərdən və pis qərarlardan qaçmağa kömək edəcək. Bir anda diqqət tələb edən bir neçə məsələni həll etmək lazım olduğu üçün heç nəyi gözdən qaçırmamaq vacibdir. Tək başına öhdəsindən gəlməyin çətin olduğunu hiss edirsinizsə, köhnə dostlarınızdan dəstək istəyin. Onlar sizdən imtina etməyəcək. Günün ikinci yarısı ruhlandırıcı, qeyri-adi hadisələr, heyrətamiz görüşlərlə dolu olacaq. Bəzi qoçları bu zaman xoş tanışlıqlar gözləyir. Romantik münasibətin başlanğıcı istisna edilmir. Sevgi münasibəti sürətlə irəliləyəcək. Çalışın ki, bu hissdən başınızı itirməyəsiniz. Buğa bürcü, 11 Ağustos 2023. il. Günün əvvəlində gözlənilməz nəqd pul daxil olmaları mümkündür. Aldığınızı xərcləməyə tələsməyin. Bu vəsait tezliklə hansısa mühüm iş və ya alış-veriş üçün lazımlı olacaq. Bugün danışıqlar, potensial tərəfdaşlar və işə götürənlərlə görüşlər planlaşdıranlar üçün də uğurlu olacaq. Ən yaxşı tərəfinizi göstərəcəksiniz. Hətta adətən hamını tənqidi qiymətləndirənlərdə də yaxşı təsirat yaradacaqsınız. Günün ikinci yarısında çox güman ki, qayğılardan qaçmaq istəyəcəksiniz. İstirahət edin, xoş bir şey haqqında düşünün. Eyni zamanda yaxınlarınızla vaxt keçirmək də sizin üçün faydalı olacaq. Əkizlər bürcü, 11 Ağustos 2023. il. Səhər edəcəyiniz işlər vacib və mürəkkəbdir. İstədiyiniz nəticəni əldə etmək üçün diqqətli davranmalısınız. Bu günlərdə bilik və təcrübəniz çox işinizə yarayacaq. Başqalarının məsləhətlərini dinləməyin. Çünki bu məsləhətlər yaxşı niyyətlə verilsə belə sizin üçün uğurlu deyil. Günün ikinci yarısında müsbət tendensiyaların təsiri nəzərə çarpacaq dərəcədə artacaq. Ulduzların sizi dəstəklədiyini hiss edəcəksiniz. Yeni işlər götürəcək və onların öhdəsindən mükəmməl şəkildə gələcəksiniz. Bugün həm də şəxsi münasibətlərdə təşəbbüsü ələ almaq üçün uyğun bir gündür. Xərçəng bürcü, 11 Ağustos 2023. il. Qətiyyətlilik və özünə inam səhər saatlarında uğur qazanmağınıza kömək edəcək. Hər şey mükəmməl olmayacaq. Yolda maneələr olsa belə, onları aradan qaldırmağın bir yolunu tapacaqsınız. Gördüyünüz işlərdə maraqlarınızı qorumalı olacaqsınız. İtkiyə məruz qalmayacaqsınız. Eyni zamanda çox əhəmiyyətli güzəşlərə də getmək istəməyəcəksiniz. Gün ortadan sonra emosional olaraq gərginləşəcəksiniz. Sakit qalmaq sizin üçün daha çətin olacaq. Hər şeyi tənqid etməyi və ehtiyacınız olmayan məsləhətlər verməyi sevənlərdən uzaq durmaq daha yaxşıdır. Çünki belə insanlar sizin əhvalınızı poza bilər. Ancaq köhnə dostlar və sevdiyiniz sizi bu vəziyyətdən çıxaracaq. Şir bürcü, 11 Ağustos 2023. il. Səhər diqqətinizi biznesə yönəltmək çətin olacaq. Diqqətiniz bugün çox dağınıq olacaq. Bəzi şirlər sağlam düşüncə və məntiqlə deyil, duyğularla idarə olunurlar. Bu səbəbdən də sonradan peşman olacağınız bir şeyi söyləmək və ya etmək riskiniz var. Çalışın ki, bütün vacib işlərinizi günün ikinci yarısına planlaşdırasınız. Zaman keçdikcə, müsbət tendensiyaların təsiri artacaq. İntuisiyanız sizə yol göstərəcək. Sizə hərəkət etməyin vaxtı olduğunu hiss etdirəcək. Yanılmayacaqsınız. İntuisiyanız sayəsində bir anda bir neçə ciddi məsələni həll edə biləcəksiniz. Və bütün münasibətlərdə insanlarla dil tapa biləcəksiniz. Qız bürcü, 11 Ağustos 2023. il. Gün ortaya qədər heç kimə vəd verməyin və özünüzü ciddi öhdəliklərlə bağlamayın. Güclü tərəflərinizi düzgün qiymətləndirmək çətin olacaq. Öhdəsindən gələ bilməyəcəyiniz bir şeyi öhdənizə götürmək riskiniz var. Çalışın, əvvəllər başladığınız yarım qalan işləri tamamlayasınız. Gördüyünüz işdən nəticə çıxarın. Bacarıqlarınızı gördükdən sonra özünüzü tərifləyə bilərsiniz. Əgər bacarsanız, günün ikinci yarısı sizə gözəl ideyalar verəcək. Bəzi qızlar çoxdan planlaşdırdıqları işləri həyata keçirməyin yollarını tapacaq. Bu işdə ona kömək edə bilən insanlarla tanış olacaq. Qeyri-adi görüşlər mümkündür. Haqqında əvvəllər çox eşitdiyiniz, əlçatmaz hesab etdiyiniz insanlarla görüşmək şansınız olacaq. Tərəzi bürcü, 11 Ağustos 2023. il. Bugün sizin üçün narahat gündür. Hər şeyi sizi bugün narahat edə bilər.
Amma bütün bunlara baxmayaraq gün çox yaxşı keçəcək və əvvəllər çətin görünən bir çox işi təəccüblü şəkildə sürətlə həll edəcəksiniz. Bəzi tərəzilər əvvəllər təxmin etmədikləri istedadlarını kəşf edəcək və gəlirlərini artırmaq üçün onlardan necə istifadə edəcəklərini öyrənəcəklər. Köhnə tanışlardan xoş xəbərlər gözlənilir. Onlar maraqlı nəsə təklif edəcəklər. Gün yenilikləri sınamaq. Heç vaxt olmadığınız yerləri ziyarət etmək və fərqli insanlarla görüşmək üçün əladır. Əqrəb bürcü 11 avqust 2023-cü il Günün başlanğıcı mübahisələr və gərgin anlarla dolu olacaq. Etiraf etmək lazımdır ki, onların səbəbi çox vaxt sizin öz ifadələriniz, tənqidləriniz və ya zarafatlarınız olacaq. Davranışlarınızı kimsə təhqiramiz hesab edəcək. Amma bu gərginlik uzun sürməyəcək. Gün ortadan sonra əhvalınız dəyişəcək. Ətrafınızdakılar daha anlayışlı olacaqlar. Bütün fikir ayrılıqları dərhal unudulacaq. Günün ikinci yarısında gözlənilməz görüşlər ola bilər. Bu görüşlər sizin ürəyinizcə olsa da işləri vaxtında başa çatdırmağınıza mani olacaq. Buna görə də bütün vacib işləri səhər görmək lazımdır. Oxatan bürcü 11 avqust 2023-cü il Hərəkətlərinizdə və ya verdiyiniz qərarlarda tələsməməyə çalışın. Həmişəkindən daha emosional olacaq, daha tez əsəbləşəcəksiniz. Bu, yeni və ya qeyri-müəyyən situasiyalara uyğunlaşmağa və ya işləri düzgün şəkildə görə bilmə qabiliyyətinizə təsir edəcək. Özünüzə biraz vaxt verin. Çətin vəziyyətlərdə necə davranacağınız və səhvlərdən qaçınacağınız barədə dərin düşünün. Pul məsələsində diqqətli olmaq lazımdır. Bugün ehtiyacınız olmayan, heç nəyə pul xərcləməyin, pulunuzu saxlayın. Məişət texnikası almağı planlaşdırırsınızsa, seçiminizdə çox diqqətli olun. Belə olarsa, xoşa gəlməz sürprizlərlə qarşılaşmazsınız. Oğlaq bürcü 11 avqust 2023-cü il Söhbət üçün əla gündür. Hətta yaxşı bir şey gözləmədiyiniz görüşlər də təəccüblü dərəcədə xoş ola bilər. Yeni tanışlıqlar xoş təəssürat yaradacaq. Köhnə tanışlarla bəzi məqamlarda tez razılaşacaqsınız. Çoxdan arzuladığınız işgüzar əlaqələri bərpa etmək imkanı yaranacaq. Əvvəllər işlədiyiniz insanlarla əməkdaşlığı bərpa etmək mümkün olacaq. Bugün siz xoş sürprizlər və hədiyyələr alacaqsınız. Bugün sizə qarşı diqqətin ifadəsidir. Sizi uzun müddətdir ki, bəyənən bir insan nəhayət ki, simpatiyasını ifadə etməyin yolunu tapır. Romantik bir görüş uzun müddət yadda qalacaq. Dolça bürcü 11 avqust 2023-cü il Günün başlanğıcı sakit keçməyəcək. Ancaq bugün xoş həyəcan sizi gözləyir. Gözlənilməz görüşlər, təsadüflər ola bilər. Bu görüşlər və ya təsadüflər sizi planlarınızı dəyişdirməyə ruhlandıracaq. Müttəfiqlər və köməkçilər tapmaq asan olacaq. Ən qeyri-adi ideyalarınız belə dəstəklənəcək. Ciddi məsələləri günün ikinci yarısına planlaşdırın. Fikirlərinizi toplamaq həmişəkindən daha çətin olacaq. Vacib bir məqamı unutmaq riski var. Çalışın, istirahət edin. Bugün istirahət üçün mükəmməl gündür. Balıqlar bürcü 11 avqust 2023-cü il Səhər saatlarında mühüm iş məsələlərini müzakirə edəcəksiniz. Maraqlısı budur ki, əvvəllər buna məhəl qoymayanlar sizin fikirlərinizi dinləyəcək və yaxşı heç nə gözləmədiyiniz insanlar nəinki fikirlərinizi bəyənəcək, həm də hər işdə kömək etməyə çalışacaqlar. İşgüzar münasibətlərinizdə səmimilik yaranacaq. Bu, sizi çox sevindirəcək. Siz heç nəyi gözdən qaçırmırsınız. Başqalarının fərqinə varmadığı hər şeyi vaxtında görə bilir və göstərə bilirsiniz. İnsanlar bu dəstəyiniz üçün sizə minnətdar olacaq.